Rayon qeydiyyatı olan avtonəqliyyat vasitələrinin COP29 tədbiri zamanı Bakıya girişinə heç bir məhdudiyyət qoyulmayacaq. Səs TV xəbər verir ki, bunu COP29 konferansı günlərində tətbiq olunacaq nəqliyyat planının təqdimatına dair briefingdə Nəqliyyat İntellektual İdarəetmə Mərkəzinin rəis müavini Namidan Piriyev deyib. O bildirib ki, həmin nəqliyyat vasitələri postlarda saxlanılıb, bir-bir yoxlanılmayacaq. Xatırladaq ki, BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının Tərəflər konferansının 29-cu sesiyası bir neçə gün sonra Azərbaycanda keçiriləcək. Bununla bağlı qərar ötən il dekabrın 11-də Dubayda keçirilən COP28 plenar iclasında qəbul edilib.